Kürdəxanı qəsəbəsində çirkab sular dənizə axıdılar. Ortaya çıxan mənzərə isə heç də xoş deyil. Ərazidə gördüklərimiz onu deməyə əsas verir ki, dənizin Kürdəxanı sahilində ekoloji fəlakət yaşanır. Bəs problemdən çıxış yolu nədir? Əməkdaşımız Əhməd Məmmədovun reportajını izləyək. Göz görə görə Xəzər dənizi çirkləndirilir. Axıdılan çirkab sularının təsirindən hər ötən gün vəziyyət daha da pisləşir. Söhbət uzun illərdir Kürdəxanı qəsəbəsində dənizə axıdılan çirkabdan gedir. Xəzər dənizinin Kürdəxanı sahilində sözün həqiqi mənasında ekoloji fəlakət yaşanır. Belə ki, bu qəsəbədən eyni zamanda ətraf qonşu qəsəbələrdən çıxan kanalizasiya suları təmizlənmədən iri həcmli borularla birbaşa olaraq Xəzər dənizi istiqamətində axıdılır. İsti yay günlərində isə Kürdəxanı sahilinə gələn insanların burada hər hansı xəstəlik tapma riski təbii ki qaçılmazdır. Bəs görəsən aidiyyatı qurumlar problemin həlli istiqamətində hər hansı addım atmağı düşünürlərmi? Bax elə bu sualımıza sujet boyu aydınlıq gətirməyə çalışacağıq. Sakinlər deyir ki, vəziyyət illərdir dəyişmir. Sahil kənarına istirahətə gələnlər mənzərəni görüb, kor peşman geri qayıdır. Ətrafa yayılan xoşa gəlməz üfunət bir yana, dənizə qarışan çirkab suları Xəzəri bakteriya mənbəyinə çevirir. Kanalizasiya sularla, keçən yerdə çəkil kənarında bağlandı, su gəlmədi də, kəsildi. İndi gənd istəyirik ki, bağlansınlar. Dəniz kəmil olsun, canlığa baxmadan dincəlir. Çirkab suları da bunun qabağını alınsa, yaxşı borularla çəkiriz, əlbəttə daha yaxşı olar. Heç vaxt kesilmir, hər dəbə bələnçinə gedir. Bir avuçlu olur. Xəstəlikdir bu ya, iyi cəmat oturamıyoruz şeyin dəniz qırağında. Problemin kökündə ərazidə kanalizasiya sisteminin olmaması dayanır. Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, tullantı sularının idarə olunması üçün ərazidə kollektor inşa olunur. Pirşah qəsəbəsində müasir bioloji tullantı təmizləyici quruq tikilib, artıq istismara hazırdır. Bununla paralel olaraq Kürdəxanı istiqamətində 1400 mm-lik əsas daşıyıcı kollektorun tikintisi hal-hazırda davam edir və bu 2023-cü ildə yekunlaşması planlaşdırılır. Bu kollektor istismara verildikdən sonra artıq Kürdəxanı istiqamətində Xəzər dənizi təmizliyinə axıdılan bütün suların qarşılanacaq və təmizləyə qurğuya götürüləcək. Görünən odur ki, problemin həlli hələ bir ildə yubanacaq. Ümid edək ki, həmin vaxta dək onsuz da bir neçə istiqamətdən çirklənməyə məruz qalan Xəzər dənizi acınacaqlı vəziyyətə düşməz. Əhməd Məmmədov, Ələkbər Baxşıyev, ATV Xəbər.